Herkese salam, her vaxtınız xeyir olsun. Bugün milli mətbəximizdən tam ağzınıza layiq çox-çox dadlı səbzi plov hazırlayırıq. Tavaya 2 yemək qaşığı yağ əlavə edib möhkəm qızdıraq. Orta irilikdə doğranmış 600 qram dana ət və ya quzu ətini əlavə edib gürotda qızardaq. Üzərinə 3 stəkan qaynar su və 1 çay qaşığı duz əlavə edirik. Qapağını örtüb vamodda ət tamam yumuşalanadək təxminən 30-40 dəqiqə bişiririk. Yarım kilo uzun düyünü nişastası axıb, şəffaf suyu qalanadək yaxşıca yuyub süzürük. Bir çay qaşığı zəfəranı yarım stəkan qaynar su əlavə edib, qarışdırıb üzərini örtək. Bir kənarda dəmlənməsi üçün gözlədək. Qaynayan suya bir dolu yemək qaşığı duz əlavə edək. Suyunu süzdüyümüz düyünü əlavə edib, ara sıra qarışdıraraq düyü azacıq yumuşalanadək, təxminən 8-10 dəqiqə qaynadırıq. Ardından süzgəc yardımı ilə düyünü süzürük. Plovu dəmləyəcəyimiz qazana əridilmiş kəreyağı əlavə edək. Lavaşdan qazanın altının ölçüsündə 2 ədəd dairə kəstim. Dairələri isə 8 yerə böldüm. Qazanın dibinə düzüb yağlayıram. Üzərinə ikinci qat lavaşı düzürəm. Üzərinə isə təkrar yağ gəzdirirəm. Süzdüyümüz düyünü birbaşa yox, bu qaydada səpərək əlavə edək. Üzərinə əridilmiş kərəyağından gəzdirək. Son olaraq, əvvəlcədən dəmlədiyimiz zəfəran dəmləməsini üzərinə əlavə edək. Zəfəran yoxdursa, üzərinə sarı kök səpə bilərsiniz. Üzərinə dəsmalla bükdüyümüz qapağı örtüb, vamodda, ocağın ən kiçik gözündə təxminən 25-30 dəqiqə dəmləyirik. Ət artıq bişdi, suyunu süzürük. 5 ədəd kiçik soğanı orta qalınlıqda, yarım halqa şəklində doğrayırıq. Əvvəlcədən yaxşıca yuyub süzdüyümüz bir dəstə şüyü, bir dəstə cəfəri, bir dəstə keşniş, bir dəstə yaşıl soğan, bir dəstə yaşıl sarımsaq, bir dəstə ıspanaq, 2 dəstə turşəng və ya quzu qulağı və bir dəstə kəvər soğanı iri-iri doğrayırıq. Dərin bir tavaya 100 qram ərinmiş kəreyağı əlavə edək. Doğradığımız soğanları əlavə edib, qızılı rəng alanadək qovuraq. Üzərinə əvvəlcədən bişirdiyimiz əti əlavə edib qarışdıraq. Zövqə görə isti yod, şirin toz qırmızı biber və sarı kök əlavə edib qarışdıraq. Bulyon duzlu olduğu üçün mən əlavə duz istifadə etmədim. Üzərinə doğradığımız iri yarpaqlı göyərtini bir stəkan bulyonu və 4-də 1 limonun suyunu əlavə edək. Üzərinə isə qalan göyərtini əlavə edək. Mən keşniş, şüyüd, cəfərini sonda əlavə edirəm. Qapağı örtüb, gürotda 5 dəqiqə bişirirəm. Mən göyərtini uzun-uzun bişirib keyfiyyətini itirməyin tərəfdarı deyiləm. Zənnimcə bu qədəri kifayətdir. Plovumuz da dəmlənib, dəndən çox gözəl olub. Yeməyimizi servis edə bilərik. Görünüşü, ətri, ləzzəti əla oldu. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Milli mətbəximizdən hansı təamları hazırlamağımı istərdiniz? Rəylərdə yazın zəhmət olmasa. Hə, bir də, videonu bura qədər izləyənlər, sizlərdən kiçik bir xahişim olacaq. Rəylərə mənim üçün bir ürək işarəsi qoyun. Əgər videonu bəyəndinizsə, like edib, rəy bildirib, yaxınlarınızla paylaşmağı, yeni video reseplər üçün kanala abunə olub zəng işarəsini açmağı unutmayın.
İzlediğiniz için teşekkür ederim. Helalik.